Fərdi proqramda alətlər üzrə finallar, bu dəfə güclə və lentlə və son olaraq qrup hərəkətləri üzrə proqramda final 3 alqa 2 gürs. Qarşı Natalya daha bir İspanya təmkinçisi topla çıxış edir. Bit a little and some more, trying to open up a little more. Sorry if my heart a little slow.